Salam, hörmətli tarix sevərlər, abituriyentlər. Bugün sizə Güvən Azərbaycan tarixi, Azərbaycan Ərəblər Xilafətinin tərkibində Azadlıq Hərəkatı Babək. Bu mövzunun üzərində bir-iki testlərin izahına baxalım. Ərəblərin Nahivənd mədəni ələ keçirməsi nəticəsində bu döyüşlər 642-ci ildə Ərəb və Sasanilər arasında baş vermiş döyüşlərdir. Döyüşdə Ərəblər qalib gəlib və nəticədə Azərbaycana hücum etmə imkanı qazanıblar. Sasani dövlətinin süqutu 651-dir, uyğun deyil. Albaniya Sasani mərzbanlarının hökmranlığı başa çatdı. Bu təxmini 629-cu ildə olub, uyğun deyil. Xəzərlər Azərbaycandan tamamilə çıxarıldı. Bu Hilat döyüşündən sonra 737 Azərbaycan ərəblərin iki yürüşü başa çatdı. Bu da uyğun deyil. Bu yürüşdə, yəni bu döyüşdən sonra Azərbaycana hücum etmə imkanı yaranıb. Azərbaycan iç yürüşü başa çatdı. Bu təxmini Bələncər yaxınlığında döyüşdən sonra 643-cü il birinci Bələncər döyüşünü götürmüyorlar. Cavabımız B variantı. İkincisi, eyni ildə baş vermiş hadisələr. Cavanşirin Albaniyada hökmdar taxtına çıxması 642. Savalan daxı yaxınında Xəzərlərin qələbə qazanması, təbii ki, Ərəblərin üzərində 731. Ərəblərin Nahivənd mədəni ələ keçirməsi 642. İraq və Şam şəhərlərinə daxil olması 633. Burada eyni olan variantlar 1 və 3. Doğru cavab D variantı. 3. Vacruz və Cərmədan döyüşləri. Hər ikisi ərəblər və Sasani mərzbanları arasında baş vermiş döyüşdür. Burada Azərbaycanın döyüşçüləri İsfəndiyar bin Fərrux Sadr başçılıq edirdi. Deməli, 3-ə A. Həmədanla Qəzvin arasında baş verib Vacruz döyüşü. Ərəblərin Qafqaza yolunu açıb Cərmədan döyüşü. Ərəb qoşunlarının qələbə qazanması hər ikisi 3-ə A-dir. Ərdəbil yaxınlığında baş verib Cərmədan döyüşü Y. Deməli, burada biz 1-ə B-ni, 2-ə C-Y-ni, 3-ə isə A-D-ni götürsək, doğru variantımız C variantıdır. Növbəti sual 4-cü sualdır. Azərbaycan mərzbanı İsfəndiyarın ərəblərə imzalığı sülh müqaviləsinə əsasən 644-cü ildə bağlanmış sülh müqaviləsindən, Ərdəbil müqaviləsindən gedir. Test. Azərbaycanın əhali can vergisi ödəməli idi. A variantı. 5. Uyğunluğu müəyyən edin. Əbu Bəkir, Osman, Ərəb xəlifələri. Əbu Bəkirin hakimiyyət illəri 632-34. Osman 644. 56. Cavanşir ilə danışıqlar aparıb xəlifə Müaviyə olmaz. Ərəb qoşunları İraq və Şam ərazilərinə daxil olub. Bəli, 1-ə B. Ərəblərin Hilat şəhəri ətrafında qələbə qazanması 737-dir. Uyğun deyil. Osman, Azərbaycanların ərəblərə qarşı üsyanını yatırması, bəli, doğrudur. Ərdəbil müqaviləsindən sonra əhali etiraz etmişdir, onu Osman yatırıb. Əməvilər sülaləsinə mənsub olması xeyir xəlifələrə aid idi. Savalan döyüşündə Xəzərlərə məğlub olması xeyir. Savalan 731-ci ildə olub, Osmanın hakimiyyətinə düşmür. Deməli, 1-ə B, 2-ə Y variantı. Doğru variantımız Y. Məntiqə arzılığı müəyyən edin. Savalan dağı yaxında döyüş baş verib, Xəzər Ərəb arasında baş vermiş döyüşlərdir. 731. Ərəb qoşunu məğlub olub və Xəzərlər Diyarbəkir Mosul ələ keçiriblər. Cavab A. 7-ci sual. Səbəb nəticə əlaqələrinin doğru verildiyi bəndə müəyyən edin. Bələncə şəhərinə Ərəb qoşunlarının daxil olması, Xəzər xaqanının süquta uğraması 643. Bələncər döyüşü Xəzər Ərəb arasında baş verir və burada Xəzər qalib gəlir. Ona görə Xəzər xaqanlığı süqut etmir.
səhvdir. Azərbaycan mərzbanı İsfəndiyarın ərəblərlə sülh bağlaması, xəlifənin Dərbənd əhalisini vergilərdən azad etməsi bu Şəhriyarla bağlanmış sülh müqaviləsi idi. İsfəndiyarla xeyir. Cərmədan döyüşündə ərəblərin qələbə qazanması, ərəblərin Albaniyaya yolunun açılması. Burada Cərmədan döyüşündən sonra deməli ərəblər Cənubi Azərbaycana yol açıldı. Daha doğrusu Albaniyaya yol açıldı. Bəli, bu doğru cavab kimi seçmək olar. Aşaklar sürəsinin hakimiyyətinə son qoyulması, Albaniyanın Aran adlı vilayətə çevrilməsi, Aşaklərin hakimiyyətinə son qoyulub 510 və mərzbanlığa daxil edilib. Xəlifə Osmanın Azərbaycanın cənubuna qoşun göndərməsi, müsafirin rəhbərliyi etdiyi üsyanın yatırılması, xeyr, Ərdəbil üsyanın yatırılması idi. Doğru variantımız C variantı. 8. Dərbənd hakimi Şəhriyarın ərəblərlə apardığı danışıqlarda nəzərdə tutulmuşdur. 7-ci əsrdə olan bir danışıqlarda Dərbənd əhalisi ərəblərə tabi olmalı. 1. Yerli əhalinin xilafət ordusuna xidmət etməsi. 2. Dərbənd əhalisinin vergidən azad olunması. 3. Çünki onlar ərəb ordusunda xidmət etməli idilər və vergidən azad olunurdular. Albaniyanın xilafətin tərkibində Aran adlı vilayətə çevrilməsi, xeyr. Əhalinin imkan daxilində Əmevilərə can vergisi ödəməsi, xeyr, bu vaxt xəlifələr dövrü idi. Doğru variantımız 1-2-3, D variantı. 9. Xəlifənin Dərbənd əhalisini cizye vergisindən azad etməsinə səbəb olub, yerli əhalinin xilafət ordusunda xidmət göstərməsi. 9. A variantı. 10-cu sual. 644-cü ildə Muhan əhalisinin ərəblərlə bağladığı müqaviləyə əsasən yerli əhali ərəblərin hakimiyyətini qəbul etdi. Həddi buluğa çatan bir dinar və ya onun dəyərində cizye ödəməli idi. Dərbənd keçidi ərəblərin tabeliyinə verildi. Muğan əhalisi cizye vergisindən azad edildi. Təbii ki, burada yerli əhali ərəblərin hakimiyyətini qəbul etməli idi və həddi buluğa çatan bir dinar və onun dəyərində cizye vergisi ödəməli idi. A variantı. 644-cü ildə. Ərəblər tərəfindən Babül-Əvvab adlandırılan ərazi Dərbənddir. Dərbənd də burada 3 götürür. Doğru variantımız C variantı. Yeni ildə baş verib. Burada biz Ərəb qoşunlarının qəzvini ələ keçirməsi 639. Tiflisin xilafətin tərkibinə daxil olması təxmini 644. Savalan döyüşünün baş verməsi 731. Muğan əhalisinin ərəblərin hakimiyyətini qəbul etməsi 644. Deməli, Tiflis və Muğan 644. Doğru variantımız 2 və 4. Y variantıdır. Ərəblərin Azərbaycanı ilk yürüşü başa çatdı. Xəzərlərə məğlub olması ilə Cərmədan döyüşündə qələbə qazanması, nəticəsində Nahavənd Həmədan ələ keçirməsi, Albaniyanın süqutu uğraması, Azərbaycan mərzbanı İsfəndiyarlə sülh sazişi, Xəzərlərə məğlub olması, Bələncər döyüşü ilə 643, doğru variantımız A variantı. Və burada 14-cü sual, Ərəblərin Azərbaycan iş yürüşü nəticəsində Albaniya dövləti Aran adlı vilayətə çevrildi. Mehranilər sülaləsinin hakimiyyətinə son qoyuldu. Azərbaycan cənubi xilafətinin tabeliyinə keçdi. Dərbəndə qədər olan Xəzərin əraziləri, Xəzərin qərb sahələri işğal edildi. Burada biz deyə bilərik ki, şimalda Xəzərlərə məğlub olduğuna görə Dərbəndə qədər olan ərazi Xəzərin qərb sahələri keçdi ərəblərin əlinə. Bir də Azərbaycanın cənubu xilafətin tabeliyinə keçdi. Doğru variantımız 3 və 4 C variantı.